hamının aktyor kimi tanıdığı Nicat Rəhimov əslində... Burada. Aha. Kinoloqdur. Kinoloqdur. Yaxşıdır. Bu nəsə yaxşıdır. İtlərlə məşğul olur. Bəli, kinoloq əslində it əhəlləşdirən insanlara deyirlər. Bəli, Nicat it əhəlləşdirilmiş. Deməli, Nicat boş vaxtlarında... Budur. Yox, yox, o birisi. Aha. O birisi gözüm oxuyum. Nicat boş vaxtlarında... Damda qonşulara konsert verir. Allah. Damda ya. Damda ya. Damda ya. Damda ne? Kim görüyor bu dama? Ale. Önce şey Ülvü, Nicat'ın elanlara gidiyor. Sabahlarım Höfsan'da, 5 növbət binanın başındayım dostlar. Damda. Asif kişinin damında Nicat'ın konserti olacak. Vay vay. Keçirik üçüncü məlumata. Uşaq vaxtlarından... Bu? Aha. Birini, birini. Yani bu nedir? Uşaq vaxtlarından kimi gördü sevir. Nə bilim valla. Olub uşaq vaxtından elə? Məktəb sevgisi amında olub. Lab kimi gördü? Yo, kimi gördü daha yoxdur. Nə oldu? Daha nə oldu? Aha. İş ifa etdiyi obraz. Budur. Aha. Şaxta babanın vallahi. Dağdan aşan keçi olur. Nicat, o obraz sənə nələri qazandırdı? Nələri öyrəndin o obraz vasitəsində? Əzildim orada, hə? Dağdan aşan keçi. Xarakterini özün tapmışdın da, yəqin obraz işləmişdin. Hə, orada keçi. Rejissor da şeydi, pota pişik. Pota pişik. Psixoloji tərəflər var, darıxma. O obrazın psixoloji tərəfləri nədir? Dağdan aşan keçinin. Bir sənəcə, mən o obrazı ilkin də yanımda da biz oturduq məsləhətləşdik. Adama bir dənə heyvan düşdü orada. Mən keçini seçdim. Amma dağdan aşan dayı olmamışdı. O rejissor dəyişdi, yerində dəyişdi. O məncə kinonun təqdimatından sonra deyib, məncə bu keçi aşıbı. O keçidir. Aha, 5-ci məlumat. Gənc vaxtlarından dostları onu. Vay, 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 vay. Çəpiş. Həndə dağda aşaq keçi çəpişə gəlirdi. Haa. Bəli, çəpiş deyə çağırırlar dostlar onları, ləqabi çəpiş olur. Bəlkə xırdamırda olub da, necə uşaq vaxtıdır, arıq olub. İlk obraz olub bax ona görə. Çəpiş. Aha. Və sonuncu məlumat. Amma çəpişlə nə gedə, nə gedə. Ən sev... Təkrar gəlir. Ora qoyma da, bir də mənə düşdü. Yenə bax. Ən sevdiyi sənətə. Nəyi götürürüm? Sevdiyi bu sənətə. Bunu. Aha. Mən piyada gəlmişəm, görüşəndə nədir? Aldadıb gətiriblər. Allah. Doğrudan bu akşam.